veyahut elə həmin Tokayevin özü. Yəni, söhbət ondan gedir ki, bizim türk dilli dövlətlər dediyimiz ölkələrdə Rusiya kolonları, belə deyək də, komanda verir, rəhbərliyi edir. Rusiya Qazaxıstana 30-40 min əskəri 3 min sülhməramlı adı altında gətirdi. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərastun Oruclu deyib. Ekspert Qazaxıstana Rusiyanın təkcə 2 desant diviziyasının daxil olduğunu bildirib. Dünya sözün açığı heç macal tapmadı ki, reaksiya versin. Çünki bu əməliyyat elə qısa müddətdə ildırım sürətlə həyata keçirildi ki, çoxları başa düşmədilər nə baş verdiyini. Siz gördünüz ki, Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti birinci müraciətində əhalini qanunlara hörmət eləməyə, qayda qanunu qorumağa çağırdı. Bu göstərdi ki, ABŞ Dövlət Departamentinin heç dünyadan xəbəri yoxmuş ki, orada nə baş verir. Yəni, ən azı belə bir bəyanatı verib Amerika boyda dövlətin üzünə tükürtdürmək lazım deyildi. Deməli, xəbərləri olmuyordu. Və bunu da bir çoxları skeptik qəbul edir. Düşünürlər ki, Amerika o boyda böyük ölkədir ki, onun hər şeydən xəbəri var, hər yerdə əli var. Yox, elə deyil. Real siyasət biraz fərqli bir şeydir. O uydurmaları gəlin qoyaq bir kənara, o konspirasiyaları real şeylərdən danışaq. Real o idi ki, Rusiya əməliyyatı hazırladı və qısa zamanda həyata keçirdi. 3 gün ərzində, hətta 2 gün ərzində gətirdi 30-40 min qoşunu tökdü, adını qoydu ki, 3 min sülh məramlıdır. Necə 3 min sülh məramlıdır ki, 2 desant diviziyası daxil olubdur. Təkcə 2 desant diviziyasının əskərlərinin sayı ən azı 8-9 mindir. Hələ onun yardımcı xidmətləri var, logistika var, nə bilim, aviasiya alayları var və s. var. Bütün dünya mediası bugün göstərir ki, Rusiya tanklar yeridibdir Qazaxıstana. Bu sülh məramlı əməliyyatdır. Radioelektron mübarizə sistemləri yeridibdir. Təyyarələr yeridibdir. Niyə hava hücumundan müdafiə demək, qoşunları qərargahını nəzarətə götürürlər? Ona görə ki, ölkənin hava məkanını nəzarətə götürmək üçün. Budur söhbət. Yəni, bir daha deyirəm ki, dünyanın reaksiyası adekvat deyildi. Dünyanın reaksiyası dünya hadisələrin quyruğunda getdi. Qaldı Türk dövlətləri deməli, təşkilatına. Mən buna həmişə skeptik yanaşmışam, açığını deyirəm. Çünki ortada real addımlar yoxdur. Real addım nədir? Gəldi məsələn, tutalım ki, Türkiyə Azərbaycana Qarabağ müharibəsində texniki dəstək verdi. Silah sursatla, müşavirlərlə, nə bilim, təlimlər keçdi Azərbaycan ordusuna. Və Azərbaycan ordusu getdi, vurdu, çıxdı Şuşaya qədər. Anlaşma kimlə imzalandı? Rusiya ilə. Və yaxud elə həmin Tokayevin özü. Yəni, söhbət ondan gedir ki, bizim türk dilli dövlətlər dediyimiz ölkələrdə Rusiya kolonları, belə deyək də, komanda verir, rəhbərliyi edir. Burada hansı türk birliyinə söhbət edə bilər? Mən sizə inandıram ki, bu adamların çoxu rus dilli olması ilə yanaşı, tək ona görə yox və ümumiyyətlə Rusiya bağlı olması ilə olması səbəbindən Türkiyə nifrət edirlər. Sözün həqiqi mənasında nifrət edirlər. Görmürsünüz, bugün hakimiyyətdən gələn reseptlərlə faktiki olaraq çalışırlar daim Türkiyəni Rusiya bağlasınlar. Türkiyə Rusiya ilə anlaşıb, Türkiyə gizlin anlaşıb. Ortada fakt var bu cür iddialar eləməyə. Tanı faktlar. Amma neyinirlər? Gətirib Rusiyanın cinayətlərinə Türkiyəni şərik eləyirlər. Məqsədli şəkildə. Bu nədir? Bu Türkiyəni gözdən salmaqdır. Elələr də var ki, açıq-aşkar Türkiyəyə çirkab yağdırırlar. Bu artıq konkret 5-ci kolondur. İkinci söhbət yoxdur burada. Ərdoğanı bəhanə eləyirlər, Türkiyəni qaralayırlar. Ona görə mən bu məsələlərə çox skeptik yanaşıram. Mən düşünmürəm ki, bu mövzunun yaxın illərdə şansı var.